Azərbaycanın qəhrəman ordusu və igid əsgərlərinin can fəxrlığı nəticəsində Şişa 30 il işğaldan sonra Erməni mütezavizlərinin işğalından azad edilib və Beləli ilə müharibə talihi değişti. Şu şah, bütün maniyelere rağmen yani İran'ın bütün gücüyle Ermenilere himaye elemesi hatta yolları keserek Azerbaycan eserinin ilerlemesine mane olmasına rağmen bütün silahlarını hatta fiziki kuvve göndererek Şuşa'nı və Azərbaycanın işğal olunmuş torpaqlarını Erməni işğalından saxlamağa çalışma cəhdlərinə rəğmen, Fransanın sözsüz və şübhəsiz himayəsinə, Ermənilərdən himayəsinə, rəğmen Rusların himayəsinə rəğmen Azərbaycan ordusunun və ali başqomandanlığının İradasının qarşısında dizək köküb və nihayet məğlubiyyəti qəbullandı. Şuşa Azərbaycanın mədəni paytaxtıdır. Şuşa ədəbi və mənəvi varlığımızdır. Bunlar hamısı doğrudur. Şuşanın əhəmiyyəti bunlardan əlavə olaraq onun Şögülceşi mövqeyətindəndir. Yəni Ermənilər demək gür neçə gün savaşda hələ Şuşa şəhərlərində idi. Hələ qələbə çalacaqlarına inanırdılar. Hələ İran, hələ Fransa o torpaqları qoruyub saxlayacaqlarına inanırdılar. Hələ Ermənilər təhdid yağdırırdılar, şovururdular, munşay atırdılar, füze atırdılar. O şəhərimizi vururlar, bu şəhərə vururlar, Bakını vurarız diye təhdid edirdilər. Niyəçün Şuşa'lərində idi. Niyə Şuşa burada əhəmiyyət verilir? Sözsüz ki, Azərbaycanın heç bir qarış torpağının işğal altında qalmasını heç bir vəziyyətdə müşahidə etməməli. Azərbaycanın hər bir qarış torpağı hər bir Azərbaycanlıya əhəmiyyətli, dəyərlidir və onun üçün can verməyə ə, hazır olmalıdır. Ancaq Şuşanın mövqeyi savaşın taleyini dəyişirdiyi üçün bu qədər buna əhəmiyyət verilir. Elə bir yerdədir ki, oradan Qonaş əlində olan bütün o bölgəyə, Xan kəndindən tutun bütün o bölgəyə hamısını tepədən nəzarət edir. kuş uçutmaz. Yani belenci bir e, mevki bütün e, deme istihkamları yaratan Ermenilerin elinden Azerbaycan'ın yiğit ordusu, yiğit şeyler söküp aldı ve Ermenileri rezil formada teslim etti, mehvetti. O demir yumruğun altında ezilip ve mecbur masaya gelip oturup ve sulh imzaladı. Şuşanın fəthindən sonra daha cüllə atmadıq. Qalan torpaqlar qoyub qaştılar. Ona görə Şuşa qələbəsi çox əhəmiyyətlidir. Şuşanın elə eyni əhəmiyyət bilən ermənilər, ruslar, fransızlar və İlan işgal rejimi de yeterince kifayet kadarına oraya şurşat yerleştirip onu qorumaq üçün istehkamlar qurmuşlar ama bunlara baxmayaraq bizim əşyalarımız dırnağı ilə dişi ilə o sülh durumları çeyniyib, aşıb və düşmənin məhveli buradan çıxartdı. Bu müasir dəstandan yeni savaş teknolojisi, yeni savaş tecrübesi, bir tərəfə şuşa tecrübesi, bunların hamısından əlavə bir demək tembe ve vuruşta, savaşta, piçağınla, yumruğunla, tekmeyle savaşta bir örnektir. Azerbaycanın eserleri bu fedakarlığı gösterip ve topraqlarımızı işğaldan azad etdi. Şuşa azaddır. Azərbaycan azaddır. Gün olsun ki heç bir qarış toprağımızı demək işğalda buraxmaya və bütün işğal altında olan topraqlarımızı, xüsusilə də Cənubi Azərbaycanı, İran Fars işğalından azad edək. Sözsüz ki, bizim əsgərlərimiz Dişin andı arena nosulduqları çeynəyib aşarkən İran qırıntıları, pastlar töküntüləri də medialardan Azərbaycan dövlətçiliyinə və Türkiyə dövlətçiliyinə olmayan qalmən iftiraları və aşağılıq ifadələri utanmazcasına sürdürməkdə idilər. Ancaq bunlara rəğmən o yumruq əl adər möhkəmin yumruqu idi, çodamın yumruğu. Bütün fitnə mərkəzlərini dizə köçürdü və içimizdəki 5-ci kolonu dərmə dağını deyib Azərbaycan həyatçarlarına soxulanları ifşa etdi vətərtüş mənalarını aydınca şinə ortalığa qoydu bu qələbəm bu səfər bütün azərbaycanın zəfəridir azərbaycanın bütün azərbaycanlıların qələbəsidir bütün azərbaycanlıların bayramıdır və biz də bütün azərbaycanlılara və bütün türk dünyasına bu qələbəni təbrik edirik O gün olsunçu bütün işğal altında olan topraqlarımızın hamısının azadlığının bayramını qeyd edəy. Yaşasın müstəqil Azərbaycan.